çalışacak. Her iki komandaya uğurlar arz edelim. Maç başlandı. Asko Arena'da her iki komandaya uğurlar. Olduğun üstünden biraz uzaqdaydı. Ekrem Şahverdiyev. Komanda yoldaşı için sakladı. Uzaq mesafeden zərbə ve indi uzaqlaştırırlar. Növbəti zərbələ gəlir kapıcı Balayev. Təcrübəli gol kiper. Topu saxlamağı başardı. Bayıldayıq Asko Arena'da ve Səbail mövsümün ilk ev oyununda qələbə qazanmaq üçün meydana çıxıb, amma karşısında da bu mövsümün yeni komandası Turan Tovuzun ciddi əzmkarlığı var. Başla zərbə. Hücumun davamı, top meydandan çıxır, gün zərbəsi olacaq. Mazur ekdi, ötürməyə yerinə yetirən futbolçu qapçı bir başa. Topa müdaxilə elədi Tərlan Əhmədli. Səbail, az əvvəlki epizodu biz yenidən izləyirik. Həqiqətən də Tərlan Əhmədli gözləmirdi belə bir top, amma sıçrayaraq oldu və həm də Eva ilə bağlı. Bunu qeydər etmək mümkündür. Bu da təbii ki, Turan Tovuzun üstünlüyü kimi plan çıxır, ötürmə. Elmirin başla zərbəsi alındı mı burada? Bu episodu izləyək. Turan Tovuz futbolçuları təhlükə təşkil etməyə. Əllə oyuna etiraz var idi az əvvəl. Həmin episodu rejissorumuz təqdim edir. Belə bir an. Ben Aziz Dao bu epizodla bağlı. Gördü, biz dese demeyek. Turan Manapov'un ötürmesi. Başla zərbə geldi. Davam olacak mı? Kizito topu saxladı. Zərbə meydançasındadır. Səbay futbolçuları ve kapçı Tərlan Əhmədli oyundan kenar vəziyyəti de havaya qalxıb. İkinci mərtəbədə Şəhriyarla mübarizədə istediğini edə bilmədi Zakpa. Ama davamında isə bu ötürmədən sonra kısa ötürmə ilə başladı. Ve Evan ötürmesi Nathan Oduva. Nathan Oduva Premier Liga'da ilk golünü vurabilecek mi? Nathan Oduva! Oduva! Nathan Oduva! Karşılaşmanın ikinci hissesinin evvelinde Tovuz temsilcisi topu kapıdan keçirmeyi başardı. İlk golü Asko Arena'da geldi. Elbette Evan'ın payını qeyd etmək lazımdır. İki müdafiyeçi ve orada biri de Cabir Əmirli olmaqla rəqibi nəzarətdən qaçırdılar. Bu da Nathan Oduva'dı. Elə belə biri deyil. Sürəti var, fiziki özelliği var ve yaxaladısa vura biləcəyi zərbəsi var. Ayxan Abbasov qolu elə sevindi ki, kamerasından VAR otağından, Paşa Sığorta VAR otağından çekilmiş xətlə biz görürük vəziyyəti. Turan Manapov. Mazurek. Mazurek kapıya zərbə indirir. Çox təhlükəli. Tekrarına epizodun Mazurek'in zərbəsi. Bəli, Koba Zakba, Rahit sola çevirdi. Turan zərbə üçün hazırlaşıb. Turan Manapov'un zərbəsi qapçı. Tərlan Rəhmətli epizod devam edir. Koba Zakba, topu ayağına bir qədər irəli buraxdı və autu yerinə yetirəcək Səbal futbolçuları. Mahmud Qurbanov da bu qədər asan topun taşınılmasına əsəbləşdi. Bendo Aziz. Aziz zərbə mindirəcək. Bendo Aziz. Qarşısında boş məsafə var idi. Keçid edə bilərdi. Yəni, rahatlıqla qapını izləyə bilirdi. Cabir Əmirli. Medal Şortivanı meydana daxil etməyə hazırlaşır. Axan Abbasov Aşortiyanı. Və indi çox təhlükəli bir an ötürmək, zərbə gələcəkmi? Aziz qapçı! Yox, yox, Eva'dır bu. Runi Eva. Diyalog da var idi. Və Nathan Oduva meydana tərk edəcək 77-ci dəqiqədə görünür. Hazır olması üçün hələ fiziki baxımdan yetirdi. Kornerlər çox təhlükəlidir. Mazurek topu verdi zərbə meydanına. Mazurek ikinci topu qəbul etdi, götürdü və Mazurekə qarşı burada qayda pozulmadığı qənaətindədir görüşün baş hakim. Baxırıq Mazurek epizod budur. Fərqli rakursdan Mazurekə qarşı qayda pozulmuşdu ya yox, ona baxırıq. Epizod budur. İkinci mərtəbədə top endirildi və indi ayaq üstə qalıb zərbə indirir hətta.
İmeda, ama onun zərbəsindən sonra Emil Balayev növbəti seyvi edir. 99 hətta 100-cü dəqiqəni də görə bilərik. Və yox, Rauf Allahverdiyev matçı sona çatdıran fikrini səsləndirdi. Tovuz təmsilçisinin futbolçuları, Turan Tovuzun üzvləri bir-birlərini təbrik edirlər.